Salam değerli izleyicilerim, hər birinizi xoş gördük. Bugün mən çox ləzzətli, dadına doyulmayacaq, super ləzzətli göyəmdən acıqa hazırlayacağım. Acıqa hazırlamaq üçün mütləq seçdiyiniz göyəmlər, ətli göyəmlər olmalıdır. 3 kg göyəm götürmüşəm, 3 kg göyəmə. Reseptdə 300 gram acı biberdən, amma mən 200 gram acı biberdən istifadə edəcəm. 3 baş sarımsaq, sarımsaqları öncədən suda isladırıq ki, soymaq rahat olsun. 1 armud stəkan qarğıdalı duru yağ və 3 çay qaşığı xörək duzundan istifadə edəcəm. Göyəmləri ilk növbədə bıçaq vasitəsilə kəsərək arasının tumlarını təmizləyirik. Mənim istifadə etdiyim göyəmlər biraz çox yumuşaq olduğu üçün tumların təmizləmək mənə bir qədər çətin oldu, amma göyəmlər biraz bərk olsa tumların çıxartmaq çox rahat olur. Əsas odur ki, göyəm seçərkən ətrafa sıçramaması üçün qazın üzərinə dəmir qoyuruq və 2 xörək qaşığı qalın duz töküb hər tərəfə yayırıq və qazanımızı üzərinə qoyuruq. Qaynamağa düşüncə gürxotla bişirirəm. Artıq qaynamağa düşdükdən sonra isə qazın xodunu azaldıram. Ara bir mütləq qarışdırırıq və artıq suyu gedənə kimi demək olar ki bişiririk. İndi mən düzdür saata baxmadım, tam neçə dəqiqədə hazır oldu, amma bişərkən özünüz, yəni bişməyini görəcəksiniz. Artıq suyu, baxın, artıq suyu çəkilib, ara bir mütləq qarışdırmaq lazımdır. Çox gözəl rəngi var, ətri möhtəşəmdir. Həqiqətən çox dadlı, göyəmdən çox dadlı acıqa alınır. Mütləq hazırlayın. Baxın, bankalarımızı və qapaqlarımızı da deməli, hazır olana yaxın mən bu cür sterilizə edirəm. Qaynar qazanda, qaynaya. Artıq demək olar ki, acıqamız hazırdır, artıq suyu da çəkildi və bankalarımızı götürürəm qazandan. Bunu silib qurulamaq lazım deyil, çünki içərisində qaynar su olduğu üçün, qaynayan su olduğu üçün bankalarımızı qaynar sudan çıxartdıqdan sonra su özü buxarlanır. Ona görə də mən qapaqları və bankalarımızı qurulamıram. Bu cür sterilizə edirəm qapaqları və bankalarımızı da isti-isti. Acıqalarımızı deməli doldururuq bankalarımızın içərisinə. Qazın xodunu tamamilə azaltmışam, amma altını söndürmürük, çünki acıqa bankalara qaynar halda doldurulmalıdır. Bankalarımızı doldururuq və qapağını möhkəm bağlayırıq və acıqamız hazırdır. Məndə 2 ədəd belə 750 qramlıq, biri bir də 850 qramlıq bankamız alındı, acıqa çıxdı və bir qədər də artıq saxladım ki, sizlərə göstərim. Acıqamız təxminən 40 dəqiqə müddətində hazır oldu. Həqiqətən çox gözəl alındı, çox ətirli, möhtəşəm, dadlı, ləzzətli acıqamız alındı. Bu acıqanın siz ət, balıq, kartof qızartmasının yanında, müxtəlif yəni yeməklərin yanında zövqə görə nuş edə bilərsiniz. Hazırlayın, əminəm ki, çox bəyənəcəksiniz. Möhtəşəm bir reseptdir. Əgər videomu bəyəndinizsə, baxdıqdan sonra mütləq like etməyi,
Şərh bölümündə rəylərinizi yazmaqla mənə dəstək olmağı və kanalıma abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.